Azərqaz Sesalat Birliği 2021-2022-ci illər üçün payız-qış mövsümünə hazırlıqla bağlı bir sıra mühüm tədbirlər planının icrasına start verib. Belə ki, bu tədbirlər planına uyğun olaraq korroziyaya uğramış və qəzalı şəraitdə olan qaz xətlərinin yeniləri ilə əvəzlənməsi, vətəndaş müraciətləri əsasında küçə xətlərinin çəkilməsi, qaz xətlərinə mövsümü qulluq, torpaq üzərinə düşən böyük diametrli qaz xətlərinin beton dirəklər üzərinə qaldırılması, abonent sayı artmış yerlərdə tələbata uyğun olmayan qaz kəmərlərinin daha böyük diametrli qaz kəmərləri ilə əvəzlənməsi və s. işlər görüləcək. Nəticədə minlərlə abonentin qaz təchizatı yaxşılaşacaq, şəbəkədə dayanıqlıq, fasiləsizlik, etibarlılıq təmin ediləcək. Bu tədbirlərdən biri olaraq bugün Nəsimi rayon ərazisində Azadlıq prospekti ilə Feyzullah Qasımzadə küçəsinin kəsişməsində yeraltı qaz xəttinin üzərindəki istifadəyə yararsız siirtmə yenisi ilə əvəzlənəcək. Əsas məsələlərdən də biri ondan ibarət ki, iki dövlət qurumu arasında olan ümumi bir razılaşma ilə iş görülür. Azərqaz İstehsalat Birliyi də yaxşı dərk eləyir ki, dövlət vəsaitlərinə səmərəli və qənaətli yanaşma vacib məsələdir. Və ona görə də biz yol təsərrüfatı işçilərinin iş gördüyü yerdə öz işlərimizi də önə çəkib planlaşdırırıq ki, vaxtında icra eləyək. Həm iki dövlət orqanı eyni ərazidə iki müxtəlif işi eyni vaxtda tamamlamış olur, ikinci bir tərəfdən də məqsədə çatmış oluruq. Yol öz qaydasında yenilənir, eyni zamanda da bizim də o yolun altında qalacaq və yaxud da yolun altına köçürəcəyimiz xətlərimiz yenilənmiş, əvəzlənmiş olur. Eyni zamanda avtomobil yolunda təmir işləri aparıldığı bir vaxtda həmin ərazidən keçən qaz xətlərinə texniki baxışın aparılması üçün də yaxşı fürsət yaranıb. Belə olan halda bu yerdəki qaz kəmərlərinin əsaslı təmiri prosesi önə çəkilib ki, sonradan yolda bir daha qazıntı işləri aparılmasın.